Xəbər verdiyimiz kimi xalq artisti Röya Ayxan qonaq olduğu 3D programında Brilliant Dadaşovanın erməni müğənninin ifasına şərh olaraq super yazmasına qalmaqallı açıqlama edib. Onda niyə şərhi sonra pozdu? Deməli, öz etdiyinə inanmamaq istəmədi. Nə qədər desək də musiqinin milliyyəti yoxdur. Danışmadığım müğənninin mahnısını zümzümə edərəm. Amma millətimi incidənə super yazmaram. Çünki mən Qarabağlıyam, nəslim yurdundan ayrı düşüb. Hamısının əziyyətini çəkirəm. Hələ bu qədər əziyyət qabağında super yazacağım. Heç vaxt istəyir mahnımı gözəl oxusun. Brilliant xanımla bu barədə razı deyiləm. Bundan sonra da olmaram. Fikrini deyib, sonra pozub. Məsələ ilə bağlı müğənni Brilliant Dadaşova Big Az'a açıqlama verib. O, şərhi silmədiyini bildirib. Mən heç vaxt yazdığımı silmirəm. Siz nədən danışırsınız? Mənim heç nədən xəbərim yoxdur. Yazdığımı da silməmişəm. Xahiş edirəm, görüntüləri mənə göndərin. Qısa zamanda şəxsi münasibətimi bildirəcəm.